Salam, xoş gördük hər birinizə, dəyərli izləyicilərim. Bu gün də qış hazırlığından acı bibər turşusu hazırlayıram. Bunun üçün bizə lazımdır acı bibərlər, sarmsaq, dəfnə yarpağı, pendir və turşular üçün olan yodsuz turşu duzu, şəkər tozu, limon duzu və 4 faizlik üzüm sirkesindən istifadə edirəm. Bibərləri təmiz-təmiz yuyuruq. Baxın, mən saplaq hissələrin kəsmişəm. Hətta saplaq hissələrinin bu kənarlarında bir az qaraaltılar olur. Baxın bu hissələri də mən bıçaqla kəsib götürmüşəm. Amma bu təbii ki zövqdan asıdır. İstəsəniz saplağı ilə də birlikdə bankalara doldura bilərsiniz. Sadəcə saplağından biraz uzunluğundan kəsib bankalara yığa bilərsiniz. Amma saplaq hissələrlə birlikdə qoyanda bankalara doldurarkən bankalarda çox yer tutur saplaqları. Ona görə mən bu dəfə saplaqlarını kəsdim. Və bibərlərimizi 2-3 yerdən mütləq belə bıçaqla yüngülcə deşmək lazımdır. Bunu da ona görə edirik ki bunları bankalara doldurarkən üzərinə əlavə edəcəyimiz sirkəli su həmin marinad bu bibərlərin içərisinə də keçsin. Ona görə mütləq 2-3 yerdən deşmək lazımdır. Mən 2 yerdən deşdim bibərlərimi. Burada 1 kq 200 qram mən bibər götürmüşəm. Bibərlərimi deştikdən sonra indi isə bankalara doldururam. 1 kq-lıq banka götürmüşəm gördüyünüz kimi. Bankanı sterilizə etməyə ehtiyac yoxdur. Sadəcə sodalı su ilə təmiz-təmiz yumaq lazımdır. Hər bankaya 2 ədəd dəfnə yarpağı və sarmsaqları doğrayıb əlavə edirəm. Sarımsaq da zövxdən asıldı. 5-6 diş də əlavə edə bilərsiniz, 3-4 diş də əlavə edə bilərsiniz. Kim necə sevir. Sarımsaqlar da iri olduğu üçün, həm də ə, dadı daha da ə, tamı çıxsın deyə bibərlərə mən sarımsaqları doğrayıb əlavə edirəm. Baxın, bibərləri də gördüyünüz şəkildə sıx-sıx yığırıq. Sıx-sıx yığmaq lazımdır ki, aralarında çox boşluq qalmasın. Sıx-sıx yığarkən də ehtimalca yığın ki, bibərlər kəsilməsin, bölünməsin, qırılmasın. Ona görə qırı, mütləq səliqəli şəkildə yığmaq lazımdır. Və belə belə səliqəli şəkildə boşluqları doldururuq. Arada bir də gördünüz kimi sarımsaqlardan doğruyuram, içərisinə əlavə edirəm. Demək, ki, 1 kq 200 q acı bibərdən məndə 3 banka turşu alındı. 2 ədəd kiloluq banka idi, 1 bankam isə biraz kiloluqdan kiçik banka idi. Baxın, gördünüz kimi bucur bibərlərimizi bankamıza doldururuq və digər bankalarda hamsa eynisi olan. Bankanın dibinə birinci mən bir ədəd dəfnə yarpağını əlavə edirəm, sarımsaq doğrayıb əlavə edirəm. Sonra bibərləri doldurduqdan sonra yenə də aralarına sarımsaq doğrayıram və ikinci dəfnə yarpağını da əlavə edirəm. Həm hazırlanması tez, asan başa gəlir, çox asandır. Həm də ki bu bibərlər, yəni bu üsulla hazırlanan bibərlər xırçılıtlı qalır, qəşəng, rəngi sap sarı olur və uzun müddət çox gözəldə qalır. Və bankaları doldurduqdan sonra baxın, hər 1 kiloluq bankalara 1 xörəy qaşığı mən əlavə etdim duzu, amma digər 3-cü banka biraz 1 kiloluqdan kiçik olduğu üçün ona silax xörəy qaşığı əlavə etdim. Və hər bankaya da 1 çay qaşığı şəkər tozu əlavə edirəm. Çay qaşığının ucunda da limon duzu əlavə edirəm. Limon duzu da bibərlərin şah qalmasına, yəni xırçıllı qalmasına köməkçidir. Və ən sonunda da baxın 1 armud stəkan üzüm sirkesi əlavə edirəm. Mənim bu armudu stəkanım 110 ml tutur. Yəni 110 ml hər bankaya, 1 kiloluq bankaya 4 faizli üzüm sirkesi əlavə edirəm. Digər bankam bir az 1 kilodan kiçik olduğu üçün ona biraz başından biraz yarım çoluq tökdüm. Üzərindən də qaynaya-qaynaya suyu qaynadırıq, qaynayır-qaynayır suyu əlavə edirik. Qapağı yüngülcə üzərinə qoyuruq, hələ qapağın bağlamıram. Bunları həm Rezvoboy bankalarda bağlaya bilərsiniz, həm də ki, gördünüz kimi maşınkayla bağlanan dəmir qapaqlarla bağlaya bilərsiniz. Hər iki bankadan istifadə edə bilərsiniz bibərlərin üzərinə çıxacaq qədər su qaynar suyu əlavə etdikdən sonra qapağı yüngülcə üzərinə qoyuram ki, suyu soyumasın. Amma mən birbaşa qapaqları bağlamıram. Baxın gördünüz kimi, bıçaq vasitəsilə ehmalca kənarlardan bibərləri biraz ortaya doğru bucur edirəm ki, çünki bibərləri biz deşmişik həmdə su onun içərisinə demək keçir ibələyi öz canına çəkir. Bankalarımız yarımçılıq olmasın. Həm də ki boşluq qalmasın. Ona görə mütləq baxın bucür sizlər də edin. Özünüz bucür etdikdə görəcəksiniz ki, su biraz bankanın alt hissəsinə keçir və bankanın başı biraz yarımçoq olur. O cür olduqda yenə də qaynayan suyu üzərinə doldururuq. Daha sonra isə artıq bankalarımızı bağlayırıq. Hər bir turşuda olduğu kimi, bu turşunda bağlayarkən mütləq diqqət edin ki, ilk öncə qapaqlarınız yeni olsun, təzə qapaqlardan istifadə edin, köhnə qapaqlardan istifadə etməyin və qapağı bağlayarkən mütləq bankaları əyin və yoxlayın ki, ağız hissəsindən görən suyu süzülmür, tökülmür, yəni hava çəkməsin. Bu cür olmasa bankalarınız çox gözəl qalacaq. Yox, hava çəkərsə onda təbii ki, suyu bulana bilər, xarab ola bilər. Ona görə mütləq diqqət edin. Bir də ki, baxın qapağını möhkəm bağladıqdan sonra Əyəsiz yoxluyursunuz ki, qapağı möhkəm bağlanıb. Buna əmin olduqdan sonra ba, belə e, tərpətmək lazımdır ki, içərisində olan sirke də, duzdu, hamsı həll olsun. Su e, təbii ki, sirke bunlar qarışmalıdır və duzu da dibində çöküb qalmasın. Duzu da həll olsun. Burada təbii ki, mənim biraz əlim yandı. Çünki qaynardı, su, qaynar su, qaynar-qaynar bağlamaq lazımdı. Qapağını yoxladıqdan sonra ki, yaxşı bağlanıb, baxın mütləq belə e, çalxalayın ki, duzudu, sirkesidir. Hamısı su ilə birlikdə həll olsun, bir-birinə qarışsın. Bunları bağladıqdan sonra üzərinə bir dənə elə çay dəsmalı ilə qalın bükməyə ehtiyac yoxdur. Çay dəsmalı ilə örtürük, saxlayırıq otaq temperaturunda ə e, bucur üzü aşağı, yəni qapağı e, aşağı vəziyyətdə saxlayırıq. Artıq səhrəsü gündə görsüz rəngi necə gözəl sap sarı saralır, həm də bibərlər e, yumuşalmadan çox gözəl, qəşəng, şux qalır, xırçılıqlı qalır. Bu turşunu hazırladıqdan sonra 1 həftə, 10 gündən sonra da açıb nuş edə bilərsiniz və ya qış uzumu da saxlaya bilərsiniz. Saxlayarkən də mütləq sərin yerdə saxlayın. Sonda isə videonu bəyənmək, like düyməsina basmaq unutmayın. Sağ olun.